Bu yaxında rastıma bir video çıxdı, bir nəfər uzanmışdı, boğazında da böyük bir cihaz var idi. Danışa bilmirdi və səsi çox qəribə gəlirdi. Sadəcə olaraq elektron vasitə ilə insanlar onun nə dediyini anlayırdı. Adam deyirdi ki, əgər bilsəydim ki, mənim pis vərdişim nə vaxtsa nəfəs almağıma bu qədər mənfi təsir göstərəcək, bir gün belə siqaret çəkməzdim. Həyatımızda bütün orqanların xüsusi müstəsna rolu var, bunu inkar eləmirik, amma bir orqanımız da var ki, yeni müddəalara görə bir çoxları deyir ki, bizə yalan deyirlər. İnsanın ən vacib orqanı ürək deyil, məhz ağciyərdir. Bugün də qonağımız ağciyər mütəxəssisidir. Hər birinizi xoş gördük. Qonağımı sizə təqdim edeyim, Azərbaycanlı alim, Azərbaycan Tibb Universitetinin Ağciyər Xəstəlikləri Kafedrasının müdürü, Dosent Rafiq Bayramov qonağımızdır. Doktor, xoş gəlmişsiniz. Teşekkür ederim, çok sağ olun. Azərbaycan Tibb Universitetinin sosial şəbəkə səhifəsində Ağciyər Xəstəlikləri kitabının nəşrini gördüm. Bununla bağlı məlumat verilmişdi. Bu yenilənmiş kitabdır, yoxsa gecikmiş kitabdır? Teşekkür ederim sualınıza görə. Qeyd edeyim ki, Azərbaycan Tibb Universitetində də son illərdə təhsil dünya tibb təhsilinə inteqrasiya edir. Və keçmiş Sovet dönemində bizdə də Azərbaycanda da fiziatriya deyilən bir elm var idi. Yəni vərəm xəstəliyi ilə məşğul olan elm. Və son dövrlərə qədər bizdə Azərbaycan Tibb Universitetində də vərəm xəstəliyini, yəni fiziatriyanı tədris edirdik. Digər ağciyər xəstəlikləri isə daxili xəstəliklərin digər bölmələrində tədris olunurdu. Amma artıq 4 il bundan əvvəl Nazirlər Kabinetinin yeni təsdiq elədiyi təhsil standartına uyğun olaraq Tibb Universitetində bütün ağciyər xəstəliklərini Azərbaycan Tibb Universitetinin Ağciyər Xəstəlikləri kafedrası tədris eləyir və bu baxımdan da dərsliyimiz də yenidir, proqram da yenidir. Yəni hər hansı bir əvvəlki və yaxud da köhnə dərsliyin yenilənmiş variantı deyil də tam yeni olan bir dərslikdir. Və qeyd eləmək istəyirəm ki, bu dərslikdə bütün bronx ağciyər patologiyaları, yəni əvvəllər ancaq ağciyər vərəmini tədris edirdiksə də, amma indi ağciyər vərəmi ilə yanaşı olaraq bronx ağciyər sisteminin digər bütün xəstəliklərini tədris edirik. Və dərslikdə səmimi olaraq qeyd eləyim ki, maksimum çalışmışam ki, indiki tələbələrin tələbatına uyğun olaraq, istəyinə uyğun olaraq, bazı tibb təhsili alan tələbələr üçün vacib olan məlumatlar qısa və yığcam formada olsun ki, tələbələr də onları daha asan qavrayıb, daha asan öyrənə bilsinlər. Dediniz ki, artıq kafedraya həddindən artıq geniş spektrda xəstəliklərin tədrisi həvalə olunub. Bəs müəllimlər, kafedranın nəzdində olan siz başda olmaqla bütün heyət hansısa bir kursmu, ixtisas artırma mı keçdinizmi? Müəllimlərimiz onsuz da illərdir ki, bronx ağciyər patologiyaları olan xəstələrlə, onların müalicəsində məşğul olan müəllimlərdir. Və bu müəllimlərin demək olar ki, hamısı illərdir pulmonologiya üzrə çalışan müxtəlif xarici konferanslarda məruzələrlə və yaxud da ki, müxtəlif poster təqdimatları ilə çıxış eləyən kurslarda olan mütəxəssislərdir. Yəni, əvvəlcədən də bizim kafedra və bizim kafedranın əməkdaşları sırf bronx ağciyər patologiyaları ilə məşğul olan əməkdaşlar və mütəxəssislər olubdur. Aha, doktor, kolleqalarınız, kafedra üzvlərinizin hansısa bir xoş və yaxud da tənqidi fikirlərinlə rastlaşdınızmı, yoxsa əvvəlcədən hər şey müzakirə olunub, sonra kitab hazırlandı? Kitabın hazırlanmasında müəllif olaraq tək mən olsam da, amma qeyd edeyim ki, kafedra əməkdaşlarımızın hər birinin əməyi, zəhməti var və kitab dərc olunana qədər əməkdaşlarımızın hamısı əvvəlcədən, yəni dərc olunmamış halında ilkin variantını baxıb və öz fikirlərini, tövsiyələrini bildiriblər. Yəni çap olunandan sonraki olan variant artıq bütün kafedra əməkdaşlarını və rəyçilərin müsbət rəyi əsasında olan yekun formasıdır. Verilişin əvvəlində dedim ki, bu yaxında bir sıra, bir qrup insanların yeni bir araşdırması var və onlar deyirlər ki, elm bizi aldadır, insanın əsas vacib orqanı ürək yox, ağciyərdir. Bununla bağlı nə düşünürsünüz?
Mən ağciyər xəstəlikləri üzrə mütəxəssis olaraq təbii ki, o fikri bir mənalı olaraq dəstəkləyirəm. Təbii ki, ağciyərlər vacib orqanlardan biridir. Amma bir nüansı da qeyd etmək istəyirəm ki, bütün orqanlar vacibdir. Evet. Yəni, hər bir orqanın öz funksiyası var. Və ağciyərlərində tənəffüs funksiyası ən əsas başlıcı olaraq oksigeni olan tələbatımızın ödənilməsi üçün vacibdir. Təbii ki, ağciyərlərin funksiyası tək yalnız tənəffüs funksiyasından ibarət deyil, amma ən əsas funksiyası bu tənəffüs funksiyasıdır ki, bu olmadan insan yaşaya bilməz. Və bu baxımdan da bronx ağciyər patologiyalarının da insanlar arasında çox rast gəlinməsi və bu patologiyalarla mübarizə tədbirlərinin adekvat və dolğun olmasının vacib olduğunu əsas verir və buna görə də insanların normal tənəffüs etməsi və oksigeni olan tələbatının normal ödənilməsi üçün ağciyərlərinin də normal və sağlam olması təbii ki, vacibdir. Deməli, yenə bu yaxınlarda bir xanımın üsyanınla tanış oldum. O dedi ki, mənim bronxlarımda hər yaz xroniki olaraq allergiyalar mövcud olurdu və nəfəs ala bilmirdim, boğulurdum, burnumdan su gəlirdi və həkimlər müxtəlif preparatlar yazırdı, hazırlayırdı. Sən demə, bunun çox sadə bir üsulu var imiş, bağırsağı təmizlətmək. Bu nə qədər doğru ola bilər? Ağciyərlə bağırsağın nə əlaqəsi, yəni o bronx xəstəliyindən? Anladım. Bronx ağciyər patologiyaları ümumiyyətlə çoxdur. Təxminən 800-ə qədər bronx ağciyər patologiyası var və bunların təxminən 200-ə qədəri səpələnmiş xəstəliklərdir. Dediyiniz misalda allergik ola bilən bir patologiyanın olma ehtimalı çoxdur. O da eksogen və endogen amillərin təsirindən arta bilər və yaxud da ki, manifestasiya eləyə bilər, klinik əlamətləri bir üzə verə bilər. Burada müxtəlif orqanların funksiyalarının normal olmaması bronx ağciyər sisteminin də funksiyasının pozulmasına və müxtəlif xəstəliklərinin bir üzə verməsinə və yaxud da əlamətlərinin daha qabarıq bir üzə verməsinə səbəb ola bilər. Amma dediyiniz əlamətdə daha çox allergik fon kimi bronxial astma olma ehtimalını düşünə bilərik ki, orada təbii ki, irsi meyilliyin olması ən birinci faktordur. Çünki bronxial astma bronxların xroniki iltihabi prosesi olub, immunoloji dəyişikliklə əlaqədar olaraq, yəni immunoloji reaktivliyin artması ilə əlaqədar olaraq xroniki iltihabi bir prosesidir və bronxial astma olan xəstələrin demək olar ki, yarısı ailə xəstəliyi hesab olunan bir ailənin, bir nəslin üzvləridir. Yəni, irsi meyillik, genetik meyillik burada çox önəmlidir. Doktor. Belə ki, bronxial astma olan xəstələrin böyük əksəriyyəti uşaq vaxtı, ilk 10 yaşa qədər olan dövrdə, yəni təxminən xəstələrin yarısı ilk 10 yaşa qədər olan dövrdə aşkar olunur. Digər bir tərəfdən, ana tərəfdə, bronxial astma varsa da o nəsil şəcərəsinin üzvlərində ata tərəfdə bronxial astma olana nisbətən 5 dəfə daha çox bronxial astma rast gəlir. Yəni ki, əgər irsi olaraq meyillik varsa, qıcıqlandırıcı faktorların, istər eksogen, məsələn, hər hansı bir qida maddəsi ola bilər, çiçək tozu ola bilər və s. və yaxud da endogen olan, hər hansı bir qıcıqlandırıcı faktorun təsiri nəticəsində həmin bronxial astmanın manifestasiyası, yəni əlamətlərinin qabarıq bir üzə verməsi və xəstələrin bronxial astma əlamətlərindən daha çox boğulma, öskürək, təngi nəfəsli əlamətlərindən şikayət eləməsinə səbəb olur. Burun axması, asqırma və s. isə bunun artıq xəbərdarlıq edici əlamətləri kimi ilk başlanğıcında yaranan bir simptomlardır. Ağciyər dedikdə ağlımıza gələn və son illərin bəşəriyyətin ən böyük şoklarından biri koronavirus ilk olaraq ağlımıza gəlir və təbii ki, biraz o mövzu haqqında danışacaq, amma mənə maraqlıdır ki, bu post-covid dönəmində bir daha o vəziyyətə düşməməyimiz üçün araşdırmalar, tədqiqatlar olunurmu? Covid-i keçirən insanların, sağalanların arasında nə idi bəzilərini dirənməyə sövq eləyən içəridəki güclü immunitet idimi, yoxsa əzm idimi, stresə yenilməmək idimi? Bunlar araşdırılırmı kafedra tərəfindən, doktor? Təbii ki, kafedramızda həm kafedranın öz elmi tədqiqat işi, həm də kafedra əməkdaşlarının ayrı-ayrılıqda elmi tədqiqat işləri var. Və
Və bu elmi tədqiqat işlərinin içərisində tənəffüs infeksiyaları da var. Ayrıca koronavirus infeksiyası olmasa da, amma tənəffüs infeksiyalarına aid olan elmi tədqiqat mövzularımız var. Koronavirus pandemiyasından, koronavirusun ağciyərlərdəki törətdiyi dəyişikliklərlə bağlı onu qeyd eləmək istəyirəm ki, təbii ki, tənəffüs infeksiyalarının hamısı insanlar üçün risklidir. Çünki nə qədər qorunmaq üçün vasitələr olsa da, nə qədər profilaktik tədbirlərin olmasından danışsaq da, amma yaşamaq üçün tənəffüs eləməliyik və tənəffüs zamanı da bu infeksiyalara yoluxa bilirik. O cümlədən də koronavirus infeksiyasına da. Koronavirus infeksiyasından sonraki hal-hazırki dövrü əgər nəzərdə tutursunuzsa, qeyd edeyim ki, az-az hallarda olsa da belə, yəni pandemiyanın pik dövründə olduğu qədər çox olmasa da, amma bəzən indi də aktiv koronavirus infeksiyasının ağciyərləri zədələməsinə səbəb ola bilən COVID pnevmoniyası dediyimiz o vaxtı ilə insanların da ən çox narahatçılığına və təşvişinə səbəb olan radioloji müayinə zamanı, yəni döş qəfəsi orqanlarının kompüter tomografik müayinəsi zamanı ağciyərlərdə buzlu şüşə görüntüsü dediyimiz görüntünü görürük. Və digər bir tərəfdən vaxtı ilə, yəni koronavirus pandemiyasının pik dövründə xəstəliyi keçirmiş və xəstəlikdən sonra ağciyərdə qalıq dəyişikliklər olan şəxslər də çoxdur. Yəni, olur bir çox hallarda ki, xəstələri müayinə edirik və xəstənin müayinəsi zamanı ağciyərdə köhnə keçirilmiş iltihabi prosesin qalıq əlamətləri, hətta bəzən çox kobud qalıq dəyişikliklərinin olduğunu müşahidə edirik. Ocaqların yenidən aktivləşmə ehtimalı olur mu? Xeyr, onlar tam qeyri-aktiv qalıq dəyişikliklərdir. Amma onlar böyük sahəni tutsa əgər ağciyərlərdə, o halda ağciyərlərin tənəffüs funksiyasının pozulmasına səbəb ola bilir. Amma rastlaşdığımız hallar əksər hallarda kiçik qalıq dəyişikliklərdir və onların da əgər xəstəlik tarixi haqqında məlumatı biliriksə, istər stasionar, istər ambulator şəraitdə müalicə alınıb və xəstəliyi haqqında olan müayinə materialları vardırsa, həmin yerdə olan COVID pnevmoniyasının olduğunu təyin eləyə biliriksə, hal-hazırki qalan qalıq dəyişikliklərin də birbaşa onunla əlaqəli olduğunu əminliklə söyləyə bilirik. Amma bəzi hallarda xəstələrin bu məlumatları olmadığı üçün ehtimal eləyə bilirik, çünki bronx ağciyər patologiyalarının demək olar ki, böyük əksəriyyətində iltihabi proseslərin isə hamısında bu qalıq dəyişikliklər qala bilər. Doktor, çox qəribə bir tendensiya müşahidə elədim mən o dönəmdə. O insanlar ki, çox stresli yanaşırdılar, onlar çox daha ağır keçirdilər və hətta bəziləri də həyatını itirdi. Stresin ağciyərlə münasibəti necədir? Bir şeyi qeyd eləmək istəyirəm. İnfeksiyon xəstəliklərdə, o cümlədən də viral infeksiyalarda, həmçinin də tənəffüs infeksiyaları içərisində olan virus infeksiyaları zamanı, təbii ki, xəstəliyin yaranmasında törədicinin orqanizmə düşməyi, törədicinin xüsusiyyətləri, yəni sayı, patogenliyi, virulentliyi önəmlidir. Amma heç də bundan az önəmli olmayan orqanizmin öz fərdi xüsusiyyətlərinin, istər anadan gəlmə, istər qazanılma, bu infeksiyaya, bu xəstəliyə qarşı dözümlülüyünün böyük əhəmiyyəti var. Mən də razıyam sizlə və mən də onların çox şahidi olmuşam. Və stresin ağciyərlərə birbaşa əlaqəsi deyil də, stresin orqanizmin immun statusunu zəiflətməsi, orqanizmin immun sisteminin zəifləməsi hesabına infeksiyanın aktivliyinin artması və prosesin daha ağır getməsi kimi hallar təbii ki, bütün infeksiyalarda ola bilər və bunu koronavirus pandemiyası dönəmində də müşahidə elədik və həqiqətən də çox həyəcan keçirən, qorxan, stres keçirən xəstələrdə koronavirus infeksiyasının ağırlaşmaları daha çox rast gəlinirdi. Bunu da daha çox immunitetin zəifləməsi ilə əlaqələndirmək olar. Ümumiyyətlə, bu yaxında məşhur rus alimi var, Sinelnikov. Çıxışında belə bir söz dedi ki, heç bir immun preparatları, immun bərpa edici preparatlar, dərman olsun, inyeksiya olsun, heç vaxt insanın immunitetini gücləndirə bilməz. Mən buna inanmıram. İnsan immunitetini gücləndirə biləcək yalnızca onun doğru yuxu yatmağı, stresdən uzaq olmağı və sağlam qidalanmağıdır. Sizin əlavəniz var mı buna? Və yaxud da razısınızmı? Əslində,
Dərman preparatları ilə immun statusa müdaxilə edib onu dəyişmək mümkündür. Yəni immunomodulyatorlar var və immunostimulyatorlar var. Amma təbii ki, orqanizmin özünün fərdi olan, anadan gəlmə olan immun sistemi daha davamlı, daha dözümlü, daha qoruyucudur. Hər hansı bir dərman preparatı ilə immun sistemə müdaxilə edib onun dəyişilməsi orqanizmin anadan gəlmə və kazanılma olan, özündə olan, fərdi olan immunitetini əvəz eləyə bilməz. Bu baxımdan da hər hansı bir səbəbdən ciddi bir ehtiyac olmadığı halda orqanizmin immun sisteminə hər hansı bir preparat vasitəsilə müdaxilə eləməyin mən də o qədər də tərəfdarı deyiləm. Genlərdən danışdıq bəyə, xüsusən asmalı uşaqlarda necə bu genetik faktor dəyişir. İndi dünyada çox dəbdədir ki, gələcək doğulacaq uşaqların, hətta ana bətnində dölün geninin formasının dəyişdirilməsi. Buna görə hətta bir neçə alim həbsdə olunub. Ümumiyyətlə, bir insan kimi, bir vətəndaş kimi, bir müəllif kimi, yəni sizin kitabları minlərlə tələbələr oxuyacaq. Necə düşünürsünüz, doğulacaq, mövcud olacaq, gen sağlam olsun deyə, belə deyim də, mövcud canlının dəyişdirilməsi, genin dəyişdirilməsi nə qədər düzdür, nə qədər etikdir? Bunlar razısınız, yoxsa düşünürsünüz ki, elm tərəqqi inkişaf eləyir və bəşəriyyətin daha yaxşı inkişaf eləməyi üçün geni sağlam şəxslərə ehtiyacımız var? Təbii ki, bu prosedurların icra olunması baxır hansı məqsədlə və niyə istifadə olunur? Yəni, bunların hər birinin xoşməramlı istifadə olunmaq məqsədi varsa, o baxımdan qəbul olunandı. Amma deyilsə, yox. Çünki bəzi xəstəliklər var ki, yəni irsi olan xəstəliklər, təbii ki, bunların aradan qaldırılması, bunların olmaması və gələcəkdə həmin doğulan genetik patologiya ilə olan uşaqların ömür boyu əziyyət çəkməmələri üçün bu prosedurların icra olunmasının əhəmiyyətli tərəfi var. Amma təbii ki, digər bir tərəfi də var ki, nə qədər texnologiya, elm inkişaf eləyirsə, bunun müsbət tərəfləri ilə yanaşı müəyyən qədər mənfi tərəfləri də var. Ona görə də bunun hansı istiqamətdə tətbiq olunması daha effektli və yaxud da ki, daha effektsiz olan nüansları qaçılmazdır. Məsələn, estetik əməliyyat indi hazırda çox dəbdədir ölkəmizdə də. Artıq xanımların hamısı bir-birinə bənzəməyə başlayıb. Və mən təsəvvür edirəm ki, genə müdaxilə artıq hamı üçün əlçatan olanda hamı hündürboy, sarışın, mavi göz uşaqlar istəyəcək və bir müddət sonra bütün dünya bir-birinə oxşayan hündür və sağlam insanlardan ibarət olacaq. Bu nə qədər maraqlı olacaq orada yaşamaq bilmirəm, amma düşünürəm ki, siz demişkən, məramlar hər zaman xoş olacaq. Doktor, ağciyər dedikdə ağlımıza gələn növbəti mövzu əlbəttə ki, vərəmdir ki, ölkəmizdə də kifayət qədər bu xəstəlikdən əziyyət çəkənlər var. Peyvəndlənməyə baxmayaraq, bütün müasir elmin tərəqqisinə baxmayaraq, bu xəstəlik yenə də insanların həyatı üçün risk törədir. Niyə bəşəriyyət hələ də vərəmə qalib gələ bilmir? Vərəm xəstəliyi dünyanın, tibbin aktual problemlərindən biridir və hal-hazırda da ciddi bir problem olaraq qalmaqdadır. Vərəm xəstəliyi haqqında olan araşdırmalar və elmi araşdırmalar nəticəsində alınan nəticələr onu deməyə əsas verir ki, vərəm xəstəliyinin yaşı bəşəriyyətin, canlıların yaşı ilə eynidir. Yəni, canlılar nə zamandan mövcuddursa, vərəm xəstəliyi də mövcuddur. Yəni, nəfəsimizdən bir yerdə yaranıb. Bəli. Və törədici 1882-ci ildə kəşf olunub. 1944-cü ildə ilk vərəm əleyhinə dərman streptomitsin kəşf olunubdur. Və peyvənd olaraq 1919-cu ildə hal-hazırda da istifadə olunan KGB peyvəndi kəşf olunub və 1921-ci ildən tətbiq olunmağa başlayıbdı. Və hələ də yenisi yoxdur bu qədər illər ərsində. Bugünə qədər həmin bu KGB peyvəndi tətbiq olunur bütün dünyada. Amma Ümumdünya Səhiyyə Təşkilatının son məlumatlarında artıq yeni bir peyvəndin sınaq mərhələsində olduğu yəqin ki, yaxın illərdə, bəlkə də bu il, bəlkə də gələn il, yəni çox qısa bir müddətdə tətbiqinə başlanılacağı haqqında informasiyalar mövcuddur.
Ama indiyə qədər olan vəziyyət haqqında, peyvənd haqqında onu deyim ki, hal-hazıra qədər də istifadə olunan KJV peyvəndi vərəmlə xəstələnmədən tamamilə qorumur. KJV peyvəndi olunanlar da belə vərəmə tutulur. Sadəcə vərəmin ağır formalarının rast gəlməsinin qarşısını alır. Digər bir tərəfdən KJV peyvəndindən sonra yaranan immunitet, yəni post-vaksinal immunitet 5-7 il davam eləyir. Yəni bizdə də doğum evində olunur bu KJV peyvəndi, revaksinasiyaları istifadə olunmur, Və 7 yaşdan sonraki uşaqlarda doğum evində olan KJV peyvəndinin olunmamış kimi bir şeydir. Yəni o qədər də qoruyuculuq qabiliyyəti qalmır. Necə qorunmalıyıq? Bildiyim qədər ilə bu biraz genetik faktor daşıyan xəstəlikdir. Bəs eyni zamanda da keçiciliyi var kifayət qədər hava damcı yolu ilə. Özümüzü bundan necə qorunmalıyıq? Vərəm infeksiyasından yoluxmaqdan qorunmaq o qədər də asan deyil. Aha. Yəni sözlə ifadə elədiyimiz kimi rahatlıqla qoruna bilərik deyil. Çünki bu infeksiya, bu xəstələr hər yerdə var. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə dünya əhalisinin 1/3-dən çoxu vərəm mikobakteriyaları ilə yoluxub. Və vərəmdən ölüm göstəriciləri, vərəmə xəstələnənlərin, vərəmə tutulanların sayı koronavirus pandemiyasına qədər nisbətən azalırdı. Amma koronavirus pandemiyası bütün dünyanın düzənini dəyişdiyi kimi bir sıra sahələrdə, o cümlədən də tibb sahəsində də, həmçinin vərəmlə mübarizə sahəsində də bir sıra problemlərin yaranmasına və vərəmə yoluxanların, xəstələnənlərin, ölənlərin sayının artmasına səbəb oldu. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi rəsmi məlumata görə 2020-ci ilə qədər son 10 ildə, yəni 2010-cu ildən 20-ci ilə qədər xəstələnənlərin sayı 10,2 milyon, ölənlərin sayı 1,2 milyonu ötmədiyi halda 2020-ci ildə bu rəqəm 1,3 milyon, 2021-ci ildə 1,4 milyon. Yəni hər il 100 min nəfər artır ölənlərin sayı. Yəni, koronavirus pandemiyasından sonra dünyada vərəm xəstəliyindən ölənlərin də sayı artır. Və vərəmə görə epidemioloji vəziyyət qeyri-qənaət bəxş olan bölgələrdə, ərazilərdə yaşayan insanlarda bu xəstəliyin rast gəlmə tezliyi daha çoxdur. Çünki 90-95% halda yoluxma aerogen yolladır, yəni xəstələrin asqırması, öskürməsi və s. ilə. Üstəlik vərəm çöpləri ətraf mühitin mənfi faktorlarına qarşı çox davamlı olduqları üçün ətraf mühitdə xəstələrin vərəm çöpü ifraz olunan ifrazatları ilə çirklənmiş yerlərdə də, məsələn torpaqda aylarla qala bilir və bu baxımdan bütün dünyanı lərziyə gətirən koronavirus infeksiyası ilə müqayisə eləsək, vərəmin törədiciləri spirtə, turşuya, qələviyə çox davamlıdır. Amma koronavirusun törədiciləri 80-90%-li spirtin təsirindən təxminən 30-40 saniyə ərzində ölürdü. Digər bir tərəfdən, ətraf mühitdə koronavirus törədiciləri sutqalar yaşaya bilsə, amma vərəm mikobakteriyaları xüsusilə günəş şüası düşməyən yerdə aylarla yaşayır. Yəni bu baxımdan vərəm infeksiyası, vərəm xəstəliyi, bəli, koronavirus infeksiyasından heç də az aktual deyil və insanların da bu infeksiyaya yoluxma ehtimalları daha çoxdur. Yəni birbaşa xəstə ilə təmasda olaraq da və yaxud da ki və xəstənin vərəm çöpü ifraz olunan ifrazatı ilə çirklənmiş torpaqdan hava toz şəklində. Xoşbəxtlikdən yoluxanların hamısı xəstələnmir və xəstələnənlər daha çox ilkin yoluxanlar arasında olur. Bu da ilkin yoluxanların 10%-ini ötmür. Yəni 1%-dən 10%-ə qədərini xəstələnməsinə səbəb olur. İlkin yoluxan, amma xəstələnməyən qalan 90-99% əhali isə vərəm çöpləri onun orqanizmində, xüsusilə də vərəm çöpləri limfatrop olduğu üçün limfa düyünlərində persistə etmiş şəkildə, yəni dırnaq arasında desək, yatmış şəkildə qala bilir və onun ömrünün sonuna qədər heç bir xəstəlik törətməyə bilir və yaxud da hər hansı bir səbəbdən həmin insanın immunitetinin zəifləməsi səbəbindən aktivləşib xəstəlik törədə bilir. Qorumaq üçün nə etməliyik? Vərəmlə xəstələnməkdən qorunmaq üçün. Təbii ki, yoluxmaqdan qorunmaq üçün vərəm xəstələrinin, yoluxdurucu olan xəstələrin izolyasiya olunması, müalicə olunması, vərəm ocaqlarında əks epidemik tədbirlərin aparılması mütləqdir, vacibdir. Amma bu o qədər də
asan deyil, yəni yoluxmadan qorunmaq o qədər asan çünki deyil. Çünki hamı müraciət eləmir, çoxunu heç bilmirsiniz bəzən. Bəli, bu faktorlar da var. Hı-hı. Üstəlik də bayaq dediyim kimi, ətraf mühitdə vərəm çöpləri uzun müddət qaldığı üçün də heç xəstə ilə təmasda olmadan da yoluxma Hı-hı. ola bilər. Amma vərəmlə xəstələnmədə orqanizmin fərdi xüsusiyyətlərinin də rolu böyükdür. Təbii ki, xəstələnmə olması üçün törədicinin orqanizmə düşməsi lazımdır. Amma düşən, yəni vərəm çöpü ilə yoluxan hər kəs xəstələnməz. Burada vərəmin törədicilərinin sayı, patogenliyi, virulentliyi, təmasın müddəti və s. əhəmiyyətli olduğu qədər makroorqanizmin, yəni insan orqanizminin öz fərdi xüsusiyyətlərinin də rolu böyükdür. Yenə də gəlib söhbət çıxır immunitetdən. Bəli, irsi faktorlara çox böyük önəmi var. Xüsusilə də son illərdə vərəm xəstəliyinin yaranmasında da irsi faktorların rolu, məsələn, HLA sisteminlə bağlı, makrofaqların genezində promielasit səviyyəsində genetik blokun defektin olmasından bağlı fikirlər və öz təsdiqini tapmış mülahizələr mövcuddur. Eyni zamanda qazanılma olaraq orqanizmin bu xəstəliyə qarşı qeyri-spesifik rezistentliyinin, müqavimətinin də önəmi böyükdür. Çünki bəzi insanlar olur ki, məsələn, praktikada da ən çox rastlaşdığımız son dövrlərdə bizdə də açıq ürək əməliyyatları, orqan köçürülməsi aparılır. Yəni bu ağır cərrahi əməliyyat olunan insanlarda onlarda süni şəkildə immunitet aşağı salınır. Bəli, orqan köçürülməsi olanlarda süni sürətlə immunitet aşağı salındığı üçün və yaxud ağır gedişli şəkərli diabeti olan şəxslərdə, xüsusilə də şəkəri normal tənzimləməyən, pəhrizə, müalicəyə əməl etməyən xəstələrdə və yaxud orqanizmin immun sistemini zəiflədən hər hansı bir patoloji proses səbəbindən immuniteti zəiflədən dərman preparatı qəbul edən şəxslərdə. Hı-hı. Məsələn, bronxial astmanın müalicəsində bəzən xəstələr öz-özünü müalicə üçün glukokortikosteroidlərdən istifadə edirlər və yaxud da birləşdirici toxumanın sistem xəstəlikləri, revmatoloji patologiyalarda, misal üçün revmatoid artritdə uzun müddət yüksək dozada metipred, prednizolon təyin olunur. Və bu dərman preparatlarının istifadəsi nəticəsində bunların bir yan təsiri kimi immunosupresiv təsir göstərir və orqanizmdə o yatmış söylədiyimiz latent vərəm mikobakteriyalarının aktivləşməsinə və aktiv vərəm prosesinin yaranmasına səbəb olur ki, hətta buna elmdə steroid vərəm deyilən bir ifadə də var. Yəni bu hormonların istifadəsi nəticəsində yaranan vərəm steroid vərəm adlanır. Ona görə də vərəm prosesindən, vərəmlə xəstələnmədən qorunmaq üçün İnsanlarımıza tövsiyə məsləhətim olar ki, zərərli vərdişlərdən uzaq olsunlar. Normal qidalanmaları, idmanla məşğul olmaları, orqanizmin immun sisteminin normal olması üçün normal yuxusu və s. Yəni normal həyat tərzi. Rafiq Bayramov üçün neçədən neçəyədir? Saat neçədən neçəyədir? Mən düşünürəm ki, daha çox saat 11-dən 6-ya qədər, 7-yə qədər maksimum. Bir çox həkimlərin qeyd elədiyi kimi, amma bizdə əksəriyyət saat 2-dən tez yatmır, təəssüflər ki. Doktor, kafedraya vərəm xəstələrinin statistikası təqdim olunurmu? Xeyr. Kafedra tədrislə məşğul olduğu üçün kafedraya xəstələrin statistikası təqdim olunmur. Amma xəstələrin statistikasının təqdim olunduğu yerlər var təbii ki. Elmi araşdırma mərkəzlərinə də verilmir onlar. Verilir, aha. Verilir. Vərəm dispanserlərində olur, elmi tədqiqat ağciyər xəstəliklərində olur, müvafiq səhiyyə idarələrinin, rəhbər səhiyyə idarələrinin müvafiq bölmələrində olur. Ümumiyyətlə, məlumatınız varmı? Məsələn, ötən ildə ölkəmizdə vərəmdən dünyasını dəyişən nə qədər insan olub təxmini? Bir şey səmimi olaraq qeyd edeyim ki, son illərdə rəsmi olaraq, rəsmi rəqəmlərdə Azərbaycanda vərəmlə xəstələnən və vərəmdən ölənlərin sayında azalma var. Azalma var. Bütün dünyada da azalma var, tendensiya var. Düzdür, koronavirus pandemiyası zamanı bu göstəricilərdə son illərdə müəyyən artım müşahidə olunmuşdu. Amma artıq bu tendensiya yenidən azalmaya doğru gedir. Amma bu bizi arxayınlaşdırmamalıdır. Çünki hökumət tərəfindən, dövlət tərəfindən, istər qanunvericilik tərəfindən, istər Səhiyyə Nazirliyi, təbib tərəfindən, vərəmlə mübarizə istiqamətində bütün köməklər, bütün yardımlar, yəni səhiyyə sisteminə istənilən nə yardımlar varsa göstərilir.
Amma bu biz həkimlər, biz mütəxəssisləri arxayınlaşdırmamalıdır bu göstəricilərin yaxşı olması. Belə biz pasiyentlərdə həmçinin. Bəli, çünki bir vərəmin göstəricilərindəki nisbi yaxşılaşmanın içərisində bütün dünyada olduğu kimi bizdə də dərmanlara davamlı, dərmanlara rezistent vərəm xəstələrinin sayının artma tendensiyası var. Bu da bu istiqamətdə ciddi mübarizə tədbirləri aparılmazsa, gələcəkdə bizə təsəlli verən bu rəqəmlərin, bu epidemioloji göstəricilərin sürətlə arta biləcəyinə ehyamdır. Ümumdünya Səhiyyə Təşkilatı keçən ayın sonlarına doğru 23 prezident, bir neçə Nobel mükafatı almış alim və ümumiyyətlə, belə deyək də, sağlamlıq mütəxəssislərini bir araya topladı və həyəcan təbli çaldı ki, yeni infeksiyaların yaranma ehtimalı var, biz pandemiya olma ehtimalını nəzərə alıb, bir çox tədbirləri həyata keçirməliyik. Sizdə bir məlumat varmı? Nəyin təşvişidir, nəyin təlaşıdır? Bilinirmi nə infeksiyası olacaq? Koronavirus mu qayıdır? Niyə Dünya Səhiyyə Təşkilatı bu qədər təşviş içərisindədir? Mən düşünürəm ki, koronavirus infeksiyası bütün dünyanı və dünyanın səhiyyə sistemini bir daha silkələdi. Və tənəffüs infeksiyalarının nə qədər təhlükəli olduğunu, hətta dünyada olan bir çox müharibələrdən, bir çox təbii fəlakətlərdən daha təhlükəli ola biləcəyini insanların göz önünə gətirdi. Və heç birimizin hər hansı bir tənəffüs infeksiyasına yoluxmaqdan sığortamız yoxdur və tənəffüs infeksiyaları, ümumiyyətlə infeksiyalarda törədicilər də İstər xarici mühit faktorlarının, istər dərman maddələrinin, istərsə hər hansı bir səbəbdən mutasiyaya uğrayıb müxtəlif dəyişkənlikləri olması, kontagiozluğunun artması, yoluxma göstəricilərinin, ölüm göstəricilərinin daha artma, daha çox olma kimi ehtimalları var. Və sabah hansı infeksiya olacağını təbii ki, bugün əminliklə söyləyə bilmərik, amma tarixdə də müxtəlif infeksiyaların epidemiya, pandemiya halını aldığı və minlərlə, yüz minlərlə insanın həyatına son qoyduğu dövrlər olubdur. Məsələn, bayaq biz vərəm infeksiyasından danışdıq. Böyük Vətən müharibəsi dövründə, yəni 1-ci, 2-ci dünya müharibəsi dövrlərində vərəm xəstəliyindən ölənlərin sayı müharibədə ölənlərin sayından dəfələrlə çox olubdu. Çünki müharibələr dövründə vərəmlə xəstələnənlərin sayı daha da artır. Yəni bu xəstəliyin artmasının bir səbəbi də müharibələr, insanların qidalanmasının normal olmaması, yaşayış şəraitinin normal olmaması və s. Eylə də taun infeksiyasının olması, son dövrlərdə müəyyən qədər qızılca infeksiyasına yoluxanların dünyada artması, yəni bu infeksiyaların hansısa birinin, istər köhnə infeksiyaların yeni bir ştamının və yaxud da yeni bir infeksiyanın, yəni əvvəllər o qədər də aktual olmayan infeksiyanın olma ehtimalı var və bütün dünyanın o cümlədən səhiyyə sisteminin buna hazır olması təbii ki, vacibdir. Deməli, infeksiyaların və bakteriya verilişdən öncə sizlə bu barədə bir zarafat elədik ki, bakteriyalar başqa bir sivilizasiyada sanki bizi məhv eləməyə hazırlaşır. Belə başa düşdüm ki, Dünya Səhiyyə Təşkilatı da həmin sivilizasiya ilə müharibəyə bəri başdan hazırlaşır. Ona görə bütün alimləri yığır bir yerə. Verilişimizin vaxtı bitir, amma bu sualı da verməsəm olmaz. Yenə Ümumdünya Səhiyyə Təşkilatının bir açıqlamasından bağlı sizdən soruşmaq istəyirəm. Ətraf mühitin çirklənməsini dolayısı yolan ağciyar xərçənginə gətirməklə bağlı bir məlumat yayıldı və xüsusən Asiya ölkələri, az inkişaf etmiş ölkələrin məhz tullantılarla bağlı və o insanlar ki var, onlar ağır şəraitdə çalışırlar, onların, belə deyək, işlədikləri mühitdə sağlamlıqlarının qorunması üçün müəyyən tədbirləri həyata keçirməyi ilə bağlı bir bəyanat oldu, çıxış oldu. Ümumiyyətlə, necə düşünürsünüz? Xərçəng havadan yarana bilərmi insanın ağciyərində, çirkli havadan? Aydındır. Əslində, havanın çirklənməsi ağciyərlərin, bronxların, ümumilikdə tənəffüs orqanlarının zədələnməsinə və müxtəlif xəstəliklərinin yaranmasında əsas faktor kimi, əsas
ihtiyoloji, səbəb kimi təsir göstərə bilən bir faktordur. O cümlədən də ağciyər xərçənginin təbii ki, havanın çirklənməsindən daha çox olan, daha aktual olan tütün çəkmə, siqaret çəkmənin təsiri daha çoxdur. Nəinki havanın çirklənməsi. Havanın çirklənməsi pnevmokonyoz dediyimiz ağciyərlərin peşə toz xəstəliklərinin yaranmasına səbəb ola bilir. Təbii ki, əgər uzun müddət davam eləyirsə və daha çirkli hava ilə uzun müddət nəfəs alırsa, bu ağciyər xərçənginin də yaranmasına səbəb ola biləcək bir faktordur. Qeyd etmək istəyirəm ki, insanların sıx şəhərlərdə, havada, havanın vahid həcmində olan toz hissəciklərinin sayı çox olan, xüsusilə də kiçik, 3 nanometrə qədər olan, kiçik ölçülü olan hissəciklər olan hissədə mühitdə yaşaması, bu hissəciklərin ağciyərlərin daha dərinliklərinə, yəni kiçik tənəffüs yollarına, bronxi yollara qədər getməsinə və onların zədələnməsi nəticəsində geri dönməz dəyişikliklərin yaranmasına səbəb olur. Doktor, maşınların tüstüsü də o havanın çirklənməsinə daxildir, deyilmi? Təbii ki, istər maşınların tüstüsü, istər müxtəlif sənaye müəssisələrinin, zavod, fabriklərin fəaliyyəti nəticəsində havaya buraxılan zərərli qarışıqlar, istər tikinti hal-hazırda bizdə də, Bakıda da çox tikinti gedir demək olar ki, son 10 illikdə Bakı tamamilə dəyişib. Yəni bu işlərin hamısı təbii ki olmalıdır, yaxşıdır. Amma havada olan toz hissəciklərinin sayı nə qədər çox olursa, bu insanların tənəffüs sisteminə, ağciyərlərinə bir o qədər zərərlidir. Amma burada xüsusilə onu qeyd eləmək istəyirəm ki, təbii ki bunu demiş olduğum halda tütün çəkmə, siqaret çəkmənin də bundan qat-qat zərərli olduğunu mütləq vurğulamalıyam. Çünki hava nə qədər təmiz olan şəraitdə yaşayan insanlar olsa da, onlar əgər tütün çəkmədən istifadə edirlərsə, həm aktiv tütün çəkmə şəklində özlərinin, həm də tütün çəkmə nəticəsində ifraz elədikləri tüstünün tərkibindəki zərərli qarışıqların onun ətrafında olan insanların udması, yəni passiv tütün çəkmə nəticəsində ətrafdakıların sağlam tənəffüs hüququnun pozulmasına və bir sıra xəstəliklərin, o cümlədən də ağciyər xərçənginin, ağciyərlərin xroniki obstruktiv xəstəliyi dediyimiz son dövrlərdə də çox rast gəlinən və ən əsas səbəbinin, hətta birinci, ilkin olaraq başlıca səbəbinin tütün çəkmə və siqaret olduğunu və ölüm göstəriciləri içərisində, xəstəliklərdən ölüm göstəriciləri içərisində üçüncü, dördüncü yerdə duran və dünyada bizdə də çox sürətlə artan ağciyərlərin xroniki obstruktiv xəstəliyinin, o cümlədən faktiki olaraq müalicəsi olmayan, sadəcə yeni kəşf olunan dərman preparatları vasitəsilə də insanların müəyyən qədər ömrünü uzatmağa nail ola bildiyimiz idiopatik ağciyər fibrozu deyilən patologiyanın, yəni interstisial ağciyər xəstəlikləri, o cümlədən onların içərisində daha aktual olan bu idiopatik ağciyər fibrozunun yaranmasının əsas səbəblərindən biri tütün çəkmədir. Yəni, təbii ki, havanın çirklənməsinin qarşısını almağa çalışmaq lazımdır. Bu insanların sağlamlığına mənfi zərər yetirir. Yəni, ekologiyanın çirklənməsi insanların, o cümlədən ağciyərlərin, bronxların zədələnməsinə səbəb ola biləcək faktorlardır. Amma tütün çəkmə, siqaret çəkmə bundan daha ciddi, daha çox istər ağciyər xərçəngi olsun, istər ağciyərlərin xroniki obstruktiv xəstəliyi olsun, qlobal istər idiopatik ağciyər fibrozu çox ciddi bir problemdir. Çox təəssüflər olsun ki, qanunvericilik baxımından, dövlət rəhbərliyi səviyyəsində qanunların təsdiq olunması, qərarların verilməsi baxımından, yəni ictimai yerlərdə tütün çəkmənin qadağan olunması, cərimələrin tətbiq olunması və s.lərin olmasına baxmayaraq, insanlarımız arasında bu zərərli vərdişdən istifadə edənlərin sayı hələ də kifayət qədər çoxdur. Özü də artıq universitetlərin qarşısında
oğlan tələbələrlə bərabər qız tələbələrini də siqaretlə görürük ki, bunu əvvəl görmək o qədər də tez-tez bizə rast gəlmirdi. İndi xanımlarımız da təəssüflər olsun ki, istifadə edirlər. Bunu da daha çox streslə əlaqələndirirlər və bu stresdən qurtulmağın başqa bir rahat üsulunu bilmədikləri üçün deyil. Amma qeyd edeyim ki, əslində siqaret çəkmə, tütün çəkmə stresin aradan qaldırılması üçün yox, düzdür insanlar. Onlara elə gəlir ki, stresi qaldırır, stres olanda tütün çəkir, siqaret çəkir, yaxşı olur. Əksinə, stresin mənfi təsirlərini, pis tərəflərini, negativ olan, orqanizm olan negativ təsirlərini 1-5 artırırlar. Xanımların tütün çəkməkləri təbii ki, o haqda hansısa bir nüansa toxunmaq istəməzdim, çünki ən ağrılı və acılı bir yerimizdir. Əslində bu müəyyən qədər bəlkə də hansısa Avropaya, dünyanın hansısa ölkələrinə oxşamaq, bənzətməkdən irəli gələn doktor, bir nüans olsa da. Doktor, nənələrimiz çəkirdi, necə tütün yadıma gəlir, təmbəkini yığırdılar, sonra çəkirdilər. Amma o tütün bu tütün deyil, səhv eləmirəm. Tamamilə başqa bir şeylərdir. Təbii ki, hal-hazırda istifadə olunan siqaret, tütün, mən deyərdim ki, onun içərisində tütündən başqa istənilən kimyəvi maddələr var. Bəli. Yəni, bunların toksiki təsirləri istər onu çəkən, istifadə edən insanların özünə, istərsə də ətrafdakılarına əvvəlki o təmbəkinin, tütünün təsirindən qat-qat çoxdur. Əvvəllər də nənələrimiz çəkirdi, amma bu qədər yox. Bu indi artıq tendensiya çox neqativə doğrudur. Çox təəssüf ki, verilişimizin vaxtı bitir. Bir çox suallarım var idi ki, onlar qaldı. Ona görə elə izləyicilərin yanında sizin söz verməyinizi istəyirəm ki, bir daha gələcəksiniz. Bu suallarımızı da cavablandıracaqsınız növbət aylarda. Çünki kafedradakı idarə etmə işlərinizlə bağlı suallarım var idi. Ümumiyyətlə, yeni rezidentlərin elmə maraqları mənə çox maraqlı bir mövzudur ki, yəni hazırda mütəxəssislərin yetişmə prosesi necə gedir sizin kafedrada bir çox məsələlər vardı. Eyni zamanda da təbii ki, tuberküloz, sizin bununla bağlı elmi işləriniz var. Bununla bağlı da danışmaq istəyirdim. Amma vaxtımız yetmədi. Ona görə növbəti verilişlərdə sizi yenə çox böyük məmnuniyyətlə qonaq kimi görmək istəyərdik. Təşəkkür edirəm. Bir daha dəvət elədiyiniz üçün minnətdaram. Məmnuniyyətlə, yəni insanlarımızın, cəmiyyətin maarifləndirməsi üçün hansısa bir köməyim deyə bilərsə, mən hər zaman hazıram. Xatırladım ki, qonağımız Azərbaycan Tibb Universiteti Ağciyər Xəstəlikləri Kafedrasının müdiri, docent, alim Rafiq Bayramov idi. Biz onunla Ağciyər Xəstəliklərindən və Ağciyəri necə qorumalıyıq bu barədə danışdıq və bir çox mövzulara, mətləblərə toxunduq. Həqiqətən nəfəs almaq, yaşamaq gözəldir və bunun içində bir çox insanlar var ki, həyatında mövcud olduqları, sahib olduqları bir çox xəzinə saydıqlarınızdan imtina eləməyə hazırdılar ki, rahat nəfəs alsınlar və həyatın gözəlliyini doya-doya yaşaya bilsinlər. Sağlamlığınızı itirəndən sonra yox, nə qədər sağlamsınız, onu qorumağı öyrənin, özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.